İsrail'den olan yaşlı kadın vəfat edən həyat yoldaşının gözünü Azərbaycan qazisinə bağışlayıb. Bu barədə Yahudi Humanitar Təşkilatının Azərbaycandakı nümayəndəliyinin rəhbərliyinin muavini Zamir İsayev sosial şəbəkədə məlumat paylaşıb. Stat. Doktor İşay maraqlı bir əhvalat danışdı. Deməli, İsrailli bir qadın vəfat etmiş həyat yoldaşının göz buynuzcuqlarının xüsusi olaraq Azərbaycan əskərinə yani edib. İndi əskərimiz məhz bunun sayəsində görə bilir. Qeyd edim ki, İsrailin Səhiyyə Naziri orqanı ölkə hüdudlarından çıxarmaq üçün xüsusi icazə verib. Statın sonu. Qeyd edək ki, İsrailli həkim Yişay Falik məlumatı təsdiq edib. Həmin göz Qazi Arif Hacıyeva implantasiya edilib. Komanda yoldaşlarımla Füzuli Yuxarı Əbdürrahman istiqamət nəşri uzumun qarşısına alarkən minamet ateş nəticəsində ağır travmalar almışam. Qolumda ilizarov aparatı, gözümdə də müəyyən əməliyyatlar qalır və Yaşad Fondunuz dəstəyi sayəsində bugün gözümdən İsrail həkimləri tərəfindən əməliyyat olmuşam. Hal-hazırda vəziyyətim yaxşıdır. İsraildən gələn həkimlərin də həm ölkəmizin səyin nəticəsində, həm də həkimlərin köməyin nəticəsində, hətta İsrail bir vətəndaşın, 55 yaşlı olan bir vətəndaşın gözünün buynuz qişası mənim gözümə transplantasiya olundu. Getdikcə görməm onların dediyinə görə daha da yaxşı olacaq. Və bundan da yanaşı Yaşad Fondunun belə deyim, fond kimi aktiv fəaliyyət göstərməsi üçün xalqımızın dəstəyinə görə minnətdaram ki, həqiqətən də biz qaziləri yəni yarımçıq qoymuyor və sağlamımızın tam əvvəlki vəziyyətinə qaytarılmasında böyük rol oynayır.